2009-cu il iyulun 4-də Nizami rayon polis idarəsinin əməkdaşları 20 yanvar metro stansiyasının yaxınlığında qətildə şübhəli bilinən Bakı şəhər sakini Şakir Quliyevi saxlayıblar. Araşdırma aparlarkən müəyyən edilib ki, Quliyev ötən gecə inzibati ərazidə Qorxmaz Əliyev soyadlı şəxsi bıçaqlayıb və nəticədə sonuncu xəstəxanada dünyasını dəyişib. Nizami rayon məhkəmə tibbi ekspertiza və patoloji anatomiya şöbəsindən verilmiş reydə göstərilib ki, Qorxmaz Əliyevin ölümünə sol ağciyərin və ürəyin zədələnmələri ilə müşahid olan daxilə keçən deşilmiş yara nəticəsində inkişaf etmiş kəskin qan itirmə səbəbi olub. Meyddən götürülmüş qanda 1% qatılığında etil spirti aşkar edilib. Bu miqdar canlı şəxslərdə yüngül dərəcəli alkoqol sərxoşluğunun əlamətlərini daşıyır. İbtidai istintak zamanı müəyyən olunub ki, 2009-cu il iyulun 3-də Şakir Quliyev təxminən gecə saat 23:30-da Bakı şəhəri Nizami rayonu Qaraqarayev küçəsindəki 70 saylı evin arxasında Qorxmaz Əliyevlə mübahisə edib əlbəyaxı olaraq dalaşıb və üstündə gəzdirdiyi soyuq silah hesab edilən qatlanan ov bıçağı ilə onu qəsdən vuraraq öldürüb. Ağır cinayətlərə dair işlər üzrə məhkəmədə başlanan prosesdə Şakir Quliyev irəli sürülmüş ittihamlarla özünü təqsirli bilməyib. O, özünü Cinayət Məcəlləsinin 126.3-cü ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə təqsirli hesab edərək göstərib ki, həkim məsləhətinə əsasən xəstəliyi ilə əlaqədar yatmamışdan 1 saat əvvəl parkda və ya həyətdə gəzir. Həkimlə Valisada da yatmışam. Valisada da həkimlər həmişə mas sistemlə köçürdəndə belə şey məsləhət verirlər. O nöqtəyə nəzərdən deyim, bizim böyründəki parkda hər axşamlar 1-2 saat, saat yarım mən hərlənirim. Həmişə olduğu kimi, indi də hərlənib gələndə yoldan həmişə aldığım yerdən siqareti alanda bax, siqareti almışam, bu adam madrasda olub orada. Birinci kəlməsi oldu ki, sən nəsən, sən niyə suraqa getməmsən? Mən belə bu söhbətdən çox belə çaşbaş qaldım ki, bu nə deməkdir? Belə baxdım, ağzım ona tərəf gələndə gördüm ki, bu ağzına deyə gəldi, şişkilidir bu. Dedim, mən sən şişkilsən, get, istirahat elə, nə sözüm var, mən sabah dərsən. İyul ayının 3-də saat 23 radələrində Neftçilər metro stansiyasının yanına gələn Şakir Quliyev siqaret alıb qayıtmaq istəyərkən Qorxmaz Əliyevlə rastlaşıb. Sonuncu sərxoş halda ona yaxınlaşıb, heç bir səbəb olmadan səni göndərəcəyim sroka deyib. Şakir Quliyev sonuncunu ev dəllalı kimi tanıyıb, amma onunla heç bir əlaqəsi olmayıb. O, Qorxmazın bu sözündən heç nə başa düşməyib və ona öz yolu ilə getməsini söyləyib. Lakin Əliyev içkili olduğundan ondan əl çəkməyib və onu söyüb, təhqir edib. Şakir Qorxmazı itələyib ağaclıqlar tərəfdən keçmək istədiyi də sonuncu cibindən bıçaq çıxarıb. Bu an Quliyev Əliyevin çənəsinə bir yumruq vurub və sol əli ilə onun qolunu burduqda kəsici alət Qorxmaza batıb. O, bıçağı sərxoş şəxsin əlindən alan kimi Əliyev hadisə yerindən qaçıb. Addım atmaq yetmək, keçdi mənim qabağıma, biədəb söhüşlərlə. Yəni, elə bir ki, o iş gəldi, gənə mən o işim boğdu. Bir addım atdım ki, deyil, ağlımı başında top elə, adamını tanım. Dedim, gənə bir addım atdım qabağa ki, qoy qərb olsun da, bu məndən uzaq olsun. Yəni, bir addım atdım, bax, elə-elə beş ədə, 30 metrə mən elələdim, bax, o göydən bir anlarım qarqıyım. O inan var, həyatda o sivitoy bir inan var, o inan haqqı. Mən istəmədim də, gördüm ki, bu adam havalanıb da, o havalı danışır da mənimlə, söhüşlərlə. Daha ki, orada da yaşadığımız ərazidir də ora. Araba, uşaq, hamısı, mən özüm xəcalətindən sildim onun əlindən çıxam gedəm. Ki, yəni, heç məni bir adamla bir mübahisə elədiyimi məsələn görməsinlər. Elə bir ki, əcəl də, əcəl, onun əcəl tamamdır. Gəldi o hadisənin mənim əlimə elə. Axırda o vaxtı ki, mən gələ istədim ki, bunun əlindən çıxam, o momenti gör ki, mən buna baş qoşmuram. Axırda gələ pis söhüşlərindən çəkdir bıçaq mənim üstümə. Mən o vaxtı, bax, Allahım and olsun, bu tərəfdən, bax, bıçaq mənə belə çalanda, mən orada da göstərmişəm, bax, bu sol əlimlə, bax, sol əlimlə. Mən üstbək edib, onu beşərə sağına vursaydım, o bıçaq mənə dəyək. Bax, bu sol əlimlə onu vurmuşam, tutmuşam, süpürləşmişim, o da ki, zarov idi, idman çalamıyordu. Süpürləşmişəm onunla, süpürləşmişik, xeyrət süpürləşmişik. Amma bıçaq onunla, əlim də kəsilmişdi, onu da göstərmişəm orada, ekspertizdə, əlim kəsilmə görmüşəm.
Mesela şimdi onun bıçağı mənim onun elinden alanda bu kaçtı. Resmi kaçtı. Bak Allah an olsun eğer onun bıçağı battığına, onun ölümünden ne kadar mı olsun? Ben gelmişim Spakba Devlet Üzeri, başkan da çabuk olarak tartışmışım ve hemen doğru başkaları da təhvil vermiş yollar. Bıçağı da öyle bir geldim, düz yere girdim. Öyle bir bıçağı mənim yudum çok bu dələduz adamdır da, ben bilirim dələduz adamdır, bununla nesiliye kurma kurarlar. Evliyeler de hayat, çatın hayatı da hamımız bilir. O deyir, Orhan gözü həmişe çöp düşür. Mən de özümü hele çok şey verim. Oraya, oraya da birleşik geldim bu yaşımda, hasta vaxtında düştüm bu işe. Bıçağı gördüm ki, bir de nesil olur, mənim üstümde şey gelir. Bıçağı da koydum cemine. Sabunçu rayonunun Bakıxanov qəsəbəsindəki orta məktəbin heyetində köynəyə görə yaranan mübahisə zamanı dostunu öldürən Bakı şəhər sakini Yusif Ələkbərzadə. Elçin Abbasovun döş nahiyyəsinə bıçaq həsrəti yetirmişdir. Nəsimi rayonunun 3-cü mikrorayonunda bacısı ilə bir liseydə təhsil olan şəxsə çoxsaylı bıçaq zərbələri endirməklə onu qəsdən öldürən Hacı Baba Hacıyev. Sonuncu aldığı xəsarətlərdən xəstəxanada ölmüşdür. Xətai rayonunun Əhmədli qəsəbəsində 73 yaşlı qadını vərəsəliyə görə qətlə yetirən 65 yaşlı Şərbət Məmmədov. Vurcunun o qaçdı belə. Orada da başladım vurmağa. Cinayət işləri kriminalda. Evə yollanan Şakir Quliyev bıçaqda olan qanı silib və həmin aləti özündə saxlayıb. Səhər Qorxmazla görüşüb bıçağı ona qaytarmaqla yanaşı dünənki hərəkətlərinin düzgün olmadığını başa salmaq istəyib. Onu 20 yanvar metro stansiyasının yanında Sakit adlı qohumu ilə görüşərkən Nizami rayon 25-ci polis bölməsinin əməkdaşları həbs ediblər. Bölmədə ona məlum olub ki, gecə Qorxmaz Əliyev onun yetirdiyi xəsarətdən dünyasını dəyişib. Qorxmaz Əliyevi sardan tanıyırız. Onu bir makineşim orada işleyenler, yani məhləmizdir də, bizim evimizin böyüründə, çıxımız parkdır da oraya. Orada makler bazar var da, bizim evimizin eşitimi sözü eşitmemişsiniz. Yani maklerler bu, özdeşi elə bir şeydir ki, onlar orada işleyirlər də, onlar çıxırlar orada işleyirlər, makler. Yani makler bu ev kirayesidir, ev alıbı safısıdır. Adını bilirdiniz mi? Bunun adını elə bir şey o, sonradan bilmişler. Sonradan yanına bak sonra. Yani daha bu üstün takıda yazılandaşı bunun adı korkmaz. Arazide bir kampile mübahisi, davadalaş olmuyor bu hadise? Yok yok, valla hiçbir şeyimiz olmuyor, hiçbir kampiletimiz olmuyor, hiçbir sporumuz olmuyor. Bak gene diyelim, olsa beni anlamaz valla. Ve her şey oldu mu? Hiçbir mübahisiniz yok, münasibetiniz yok. Birden bire sizin karşınızı kesin değil ki. Ve şimdi keyiflidir bu, bir de havalanır. Havalanırsa bunlar havalanır. Bunlar da öyle bir şey. Bunda öyle şey var da öyle. Bunlar havalandı, ikinci de dursun. Yani şey, öyle bir bunu dostluğu... Umumun makrelerdeyse mi? Umumun makrelerdeyim ben. Öyle bir şey, bunun dostluğu da yakınları öyle bir şey, o ağır yokluğu. Mesela şimdi, o, bunlar öyle bir, hamısı bir adam bunlar. Bunlar da öyle bir söğüş, müeş orta gelip gelende ben söğüşleri bilirdim. Şey, bunlar ağzından söğüşler çıkardı da böyle. Pis pis beğendim söğüşler söyler. Siz belki yol gelende öyle bir hareket edememişsiniz ki o hoşuna gelmiyor mu? Ne tarihin? Yok, yok. Onun başına gerek yok yani diyelim. Çünkü orada da bu sualı ben öz özüme başta 5 şahidi veririm ki niye ben Allah Ta'ala ben seçti onunla geldim. O size yakınlaştı evvelce ne dedi ki bu bir bahse başladı? Birinci sözüm var Allah'ım and olsun. Birinci sözüm oldu ki sen suraka gitmezsin. Birinci adından bunu çıkart da bu sigaret götürdüğümde yani şu kadın köyler. Dedim ben burada kadın var. Suraka gitmezsen bizimle buna söhbet edeceksin. Ben hiç bilmedim ama bu işkiliydi. Sonra gördüm işkiliydi, tam buna baş koşmak istemedim. İstedim çam gidelim de el çaymadı. Bana öyle bir el çaymadı ki. Söğüşte gözlüm. Önü değiller de sabir. Gör ben de ne kadar sabır olur ki ben 30 metre istemişim bunun elinden çıkamadım. Ben bunun elinden çıkabilmedim de. Çünkü bu yazıdı. Bu yazıda ben kaçabilmedim. Sizi vurmak istedim mi? Vurmak istemedim. Bak inanırsınız eğer ben bak bu sadar memnunsaydım o bıçak memnunsaydım. Ben üstüne deneyim. Öyle bir şey sadarını yok sormamışım. Çok bıçak memnunsaydım. Aynı değilsiniz ki sol domlukta zararlı mübarekte başladı. Hemen baktı siz hansı kasaretler almışsınız? Hemen baktı demirem, ben elimden kasaret almışım. Hansı aldınız? Bu elimden, dedi bu sağ. Orasını? Dedi bak bu buradan, buralar da mısın çırık çevir verir, dedi bak buralar indim de tutarır. O ara değmişti ki. Ha? Ara değmişti. Öyle bıçağa değmişti, ne bileyim de onun sıfatına değmişti. Sıfatına değende demirem birinci gün, bir tane yumruğa tutturmuşam şey. Yani şey, öyle bir bıçağı onun eline alabilirim değil mi? Alabilirim. Ha, bıçağı ben alan için de o kaçmağı bir oldu. Vicdan hakkı. Öyle bir şey, öyle kaçtı ki.
Bildirim için. Ama deyirsiniz ki siz sol ağızdan vurdunuz. Ne tabii? Sol ağızdan vurdunuz. Ha, yapıştım elimle, elimle. Yapıştım yani tır yollarla da. Yapıştım böyle koluna böyle süpürleşe süpürleşe. O iş bir madersin, ben silem ona dersin. Yani sıfırsak maderi. Sonra alabiliriz. Ha, ben bir sağ olun elimle. Alabiliriz. Almağınla kaçmağı bir oldu. Deyirsiniz ki süpürleşe, yani mübarizə aparırız da. O... Həmin vaxtı hiss elədiniz ki, bıçaq kiməsə dəydi, nəyəsə dəydi. Allahım and olsun, mən belə bir şey onu bilməmişim, ona bıçaq dəydi. Amma ola bilərdim, ola bilərdim, rəyində fikirləşdim ki, yəni birinci elə bildim ki, madə, əlimə zəni. Nə vaxt bildiniz ki, bıçaq dəydi? Onu elə bilməz sabahlarım, onu sabahsı gündürmüşəm. Siz deyirsiniz, evə gələn bıçaq qanunu, qanunu yorulur, elə bildiniz ki, yox, qanunu deyil, hep bıçaq deyəmirəm, elə deyirəm ki, bıçaqda nəsə olardı, elə bir ağlıma elə şey yazdı ki, o bıçaqda nəsə olardı. Da elə qan görmə. Vaxt demək ki, evə gedib qan. Yox, yudum. Amma elə mən ona elə dəqiq fikir vermədim ki, bunda qan var, yoxdur, elə bir şey. Yəni elə qan, elə çox qan yox idi. Bəlkə də olsa da az olur, mən bilməmişəm. Yaxşı. O canı özünüzdə nə məqsədlə saxlayırsınız? Sabahlarım o bıçağı qaytarım ona, deyim ki, nə? Bax, bu bıçağı mən üstümə saxlayacağım da, elə bir şey. Bunu elə bir başına bir dənə qapaz vuram onu. Deyim ki, bak bu dünənki konsert, nə konsertini çıxartmışam bana? Bu istintak düz geçsə, bu istintak... Düz geçsə, dəyəndə bayanda biz düz soruşuruq da sənə. Allah sənə bala sağlar. İstintak düz gedəndə müstəndik valçı deyək ki, baxsın ki, orada kim olub olmuyor. Yox, yox, yox. Biri siz, sizdən soruşurlar ki, siz dağ eləmişsiniz, yox, yox, yox. Bak orada kimi görmüşsünüz, özünüzü müdafiə üçün bir adamın adını çəkib, çağırıb gəlsin. Yani ben inanmam ki, yani elə bir düz aparsa o müstəndik düz aparsa, ben inanmam ki, o görən adamlar... Düz aparmaq nə edirsiniz? Yani kimsə o görən adamları çağırıb deməli ki, burada kim görüb o zaman? Müstəndikdən bu da istintak. O indi soruşur, nə sizdən? Allah kömək olsun, indi yani görən olub ha orada. Onu görən olub, gəlib dəyərimdə bir təsdiq edəyəm. Amma mən xanım... Müstəndik orada indi sən olmalı. Müstəndik yox. Orada sen olsun. Ben olmuşum, ben de değilim. Ben valla gene deyirim, çünkü orada çok adam olup adlarını tanımıyorum. Beni sıfattan tanıyorum. Sıfattan tanıyorum ama ben inanmam ki ona. O haklı düzgünlüğü gelip orada devamı var. İş üzrə zərər çəkən İxtiyar Vəliyev mərhumun onun qaynı olmasını bildirib. Ayın 3-ü gecə saat 23 radələrində Neftçilər metro stansiyasının yaxınlığındakı parkda oturub istirahat edərkən Qorxmaz dostu Aqil ilə birlikdə onun yanına gəliblər. Yolu keçən vaxt Qorxmazın telefonuna zəng gəlib və o, bir dəqiqə danışandan sonra onlara getməyi, özünün isə birazdan gələcəyini bildirib. Vəliyev zəng edənin kimliyi ilə maraqlananda qaynı söyləyib ki, tanış adamdır, işim var. Evə gələndən təxminən 2 saat sonra Ağcabədi rayonundan bacanağı zəng edərək bildirib ki, Qorxmazı bıçaqlayıblar, tez 25-ci bölməyə get. Bölməyə çatanda ona Əliyevin aldığı bıçaq yarasından vəfat etməsi məlum olub. Bir həftə bundan qabaq Qorxmaz elə müxtəlif pul deməmişdi. Dedi, 70 manat onun borcu var, o aramızda 70 manat söhbət var. 70 man söhbətinə görə heç kəs heç kəsini nə öldürməz, nə şey eləməz. Bu ölüm başqa şeydir, nə etsin. Bu işlə bağlı belə bir şey var ki, həmin hadisədən bir həftə qabaq Qorxmaz gəldiyimdə mənlə dalaşdı. Hansı ki, mən onu özümə oğulluq götürmüşdüm, evdə saxlayırdım. Gəldi mənlə dalaşdı ki, sən ev aldı satqısı eləmirsən? Dedim, mən ev aldı satqısı eləməmişəm, şahlə adamlar da var. Beh qoyulub, sonra da qaytarırdı. Dedi, xeyr, Şakir deyir ki, sən ev aldı satqısı eləmirsən? Şakirə hörmət eləməlisən, niyə eləməlisən? Onun üstündə gəlib Qorxmaz mənim evdə dalardı. Dedi, qorxu Şakirə dedim, mən onun üstündə deyir, böyük et davaya çıxmışım. Az qalıb dedi, bir-birimizi vuraq. Şakir deyir. Valla, belə bir söhbət deyir. Mən anlaya bilmirəm bu bunların arasında o. Yəni mən... Şakir o mənim bana qarşı deyir, mənim üzümə deyir. Mən yalan deyə bilmərəm ki, Şakir bu mənim deyir. Kim hafızı verməz? Bunlar hamısı elə bir... Ama bu söhbət o deyilə... Rəhmətin Qorxmazı vermiş maddınlar... Yox, heç bizim aramızda pulsa söhbət olmuyor. Vabşı, elə bir şey olmuyor. Nizami rayon 25-ci polis bölməsində əməliyyat müvəkkili vəzifəsində işləyən Elxan Bədəlov bildirib ki, saat 23.40-da Neftçilər metro stansiyasının yanında yerləşən parkda naməlum şəxs tərəfindən vətəndaş Qorxmaz Əliyevə bıçaqlı xəsarət yetirilməsi barədə məlumat alıblar. Aparılmış tədbirlər nəticəsində məlum olub ki, cinayəti Nizami rayon sakini Şakir Quliyev törədib.
Onu 20 yanvar metro stansiyasının yaxınlığında həbs edərək bölməyə gətiriblər. Tutulan şəxs cibindən bir ədəd düymə ilə açılan gümüşü rəngli bıçaq təqdim edərək Qorxmaz Əliyevi həmin alətlə vurmasını deyib. Bizə məlumat daxil olub ki, Şakir 20 yanvar metrosu yaxınlığında olur. Bizə getdik həmin yerdə Şakiri götürdü, gətirib bölmə. Bölmə gələndə Şakir bıçaq təqdim edir ki, bununla vurmuşam. Soruşurdu ki, nə üstündə olub? Dedi, aramızda mübahisə olub, bu məni vurmaq istəyir, mən onu dedim. Dersiniz ki, orada Şakir Qulev isə dedi ki, bu bıçaqla məni vurmaq istəyirdi, mən onu... Bəli, elə deyil ifadəsini elə göstərdi ki, mən... Dedi ki, bıçaq kimə məxsus olur? Dedi ki, Qorxmaza məxsus. Qorxmaz məni vurmaq istəyirdi, mən əlindən aldım, özünü oldu. Mən o bıçağı sizinlə götürəm də 20 yanvardan. Mən onu götürəm də, mən sizə dedim ki, 20 yanvarda özüm çıxartdım cibimə sizə verdiyim. Dedim, əlindən almışam. Onun yani heç rəhmətə getməyindən xəbərim yoxdur. Oldu da belə söhbət. Bunu da almışam ki, bunun özünə qaytaramışam. Əbə, dünənlərim bəs buna haqq hesab edir. Sən dedin ki, özün məni vurmaq istəyir. Hə, daha iso olub. Mən heç onun rəhmətə getməyindən yani dedim ki, xəbərim yoxdur. Olub mübahisə olub aramızda, nəsə olub, amma onun rəhmətə getməyindən yani mənim xəbərim olmuş da. Mən təmiz etiraf elədim da bunu sizə. Yani Allah kömək olsun, arzu halım yox. Buyurun. Siz onu... Dəyətli olmadan daraqlı, boraşlı, bıçaqalı çıxdı getirdi. Nə təri? Siz ona mübahisə qədər bıçaqalı vurdu, çıxdı getirdi, hadisə yerində. Yox, indi elə deyirsiniz ki, elə bir şey olmayan şey mənə tər deyəm eləmişəm. Yəni, mən, olan, bıçağınız. Mən ona bıçaq dəyməyindən xəbərim olmayıb, Allahın da olsun. Yaxşı, gördünüz yaradır. Mən onun rəhmətə getməyindən xəbərim olmayıb. Gördünüz yaradır. Yox, yox, elə bıçaq əlinə alan kimi o qaçdı elə bir şey. Ta qaçdı, mən də qaçdı, ta çıxdım, elə yoluma düzəldim, getdim evə. Sabunçu rayonunun Bakıxanov qəsəbəsindəki orta məktəbin həyətində köynəyə görə yaranan mübahisə zamanı dostunu öldürən Bakı şəhər sakini Yusif Ələkbərzadə. Elçin Abbasovun döyüş nahiyəsindən bıçaq həsrəti yetirmişdir. Nəsimi rayonunun 3-cü mikrorayonunda bacısı ilə bir liseydə təhsil alan şəxsə çoxsaylı bıçaq zərbələri endirməklə onu qəsdən öldürən Hac Baba Hacıyev. Sonuncu aldığı xəsarətlərdən xəstəxanada ölmüşdür. Xətai rayonunun Əhmədli qəsəbəsində 73 yaşlı qadını vərəsəliyə görə qətlə yetirən 65 yaşlı Şərbət Məmmədov. Vurdun, o qaçdı belə. Orada da başladın vurmağa. Cinayət işləri kriminalda. Şahid Aqil Mirzəyev mobil telefonların danışığı köşkündə işlədiyini göstərib. Həmin gecə köşkün qarşısında olan masanı götürüb obyekti bağlamağa hazırlaşanda üzdən tanıdığı Qorxmaz adlı makler ona yaxınlaşıb və telefondan 1500 kontur yükləməyini xahiş edib. Şahid spirt iyi gəldiyindən onun sərxoş olduğunu hiss edib. Qorxmaz oradan aralanandan sonra Narmabayl mağazasının arxasına bir nəfər hündürboylu şəxs də keçib. Az keçmiş oradan səs gəlib və Qorxmaz sinəsi qanlı halda dükanın arxasından çıxıb yerə yıxılıb. Bunu görən Aqil Mirzəyev tez təcili tibbi yardıma və polisə zəng edib bu barədə məlumat verib. Şahid Aqil Mahmudov 2004-cü ildən ev alqı satqısı ilə məşğul olduğunu və həmin vaxtdan o ərazidə makler işləyən Qorxmaz Əliyevlə dostluq etdiyini bildirib. İyulun 3-də o işlədiyi parka gəlib Qorxmazla görüşüb və Rusiyada yaşayan kürəkəni üçün bir evə baxmaq məqsədi ilə kənd Əhmədliyə yollanıblar. Oradan qaydandan sonra günorta vaxtı kafedə çörək yiyəndə araq içiblər. Sonra o başqa bir mənzil üçün müştəri axtarmağa gedib, dostunun isə hara getdiyindən xəbərsiz olub. Sonuncu dəfə Qorxmazı axşam saat 23 radələrində görüb. Keçdim, sigaret aldım, yeznəsinə bir yerdə, Qorxmazı yeznəsinə bir yerdə. Yolu keçdim, komfort deyirəm, tizarət mərkəzi var. Yolu keçdim, bir yerdə tizarət mərkəzin qabağına. Mən 94 nömrəli deyəm, 311 nömrəli deyəm. İkisi də eyni yolu gedib, ikisi də eyni formalı avtobus saatı. Mindim, getdim, yəni yeznəsinə var idi orada, mindim avtobusda getdim, yeznəsi də. Həmin biz ailə olmaqdı, Qorxmazdan soruşdu ki, məsələn, evə getməyə də bir yerə qalırdı, var səhvələrimizə. Qorxmazın nəsə işi olduğunu deyib, yeznəsinə. Nəsə işi olduğunu deyib. Yeznəsi deyib, gedək evə, mən yanlarımı sağlaşım ki, mən gedirəm. Gezdəsini mən də gedirəm gözdə, Qorxmazda da gezdəsi deyir ki, bəs gedəkdir və gedək vaxt keçdir. Qorxmazda nəsə işi olduğunu, orada yaşlı market deyilən yer var, orada istiqamətini göstərdi əliyilə ki, burada bir yarım saatlik işim var, gezdəsinə gedir. Bəs sən gedir və mənə bir 20 dəqiqə yarım saatə gəlirəm.
Sonra gezdasına aralandı. Gezdasına yolu keçdi bir yerdə. Mən bildim, oxudursa getdim evə. Səhər gündə, məsələrə gələndə hala sağlı olmaq verəndi səhərsə. Ama hadisənin olduğunu eşitdim, belə də inanmadım. Ne eşitdim? Bir qoxmazı vuruqlar. Mən elə bildim, dalışıb vuruqlar belə yani. Nəsələ, dala var. Tamam, bir də yoxud etib sağlayıqlar. Həmin vaxtda gördüm, qoxmazı yıldım. Qoxmazı dəhsab telefon götürmədim. Sonra bir yazınasını yıldım. Ki, bəs belə bir şey eşitdim. Bu nə sözü? Yosunuşun qoxmaz anı əsasında. Yosunuşun qoxmaz anı qoxmaz anı yanındadır. Bir şey qoxmaz üzrə həyətdə yox. Spirtli şey qəbul eləmişdir? Eləmişdir. Nə qəbul eləmişdir? Araq. Nə qədər? Buna bir qutlu qaydı sonra girdi həyətdə. İstiyoruz, içində bir belə qalmış. İkinizə içdiniz onu? İkinizə içdiniz onu. Qoxmaz əlində siz bıçaq görmüşsünüz nə qədər? Evet. Beş vaxt görmüyorsunuz. Başka silah? Hiç yok. Mahmut, Şakir Kulev'de bıçağı ne var? Nerede görmüşsünüz? Ne bıçağı var? Harika abi. Ama hafızadan bir abi, devam edelim. 20 gün, 25 gün ben. Nasıl şeyler görmüşsünüz? Şakir'in nasıl olmuş ne kadar da ben. Sizin bir bahiseniz düştü. Neye söylemiş? Söylesin. Kim kime söylemiş? Şakir'e de söylemiş. Bir bana değdi. Ben de size değdi. Soyur. Ben de dedim soyur, soyur soyma ya. Bıçak çıkarttı. Vurdu size. Bıçak gördünüz ne size mi var? Kulak şu bıçak diyen bana. Kulak o için diyen bana. Neden mi de size Gülmer bıçak? Gülmer'e onu çağırıp asılmanın için oldu. Çıkarttı. Gülmer seni bastı açıldı. Evet. Yok öyle şey olmuyor. Onun için kaç karadiyi var? Şahsi karadiyi o gün ama bu hadise yapacağına tutmanına göre öyle bir şey onlar da ona yakın, birbirine yakın var. Öyle bir değiller. Yani mesela o boş meselesi değil, o artık değiller. Yani ben bu dediği şirketi, ders şirketler var onun artık değiller. Yani. Çıxış edən dövlət ittihamçısı qeyd edib ki, Şakir Quliyev, Qorxmaz Əliyev aralarında yaranmış münaqişə zəminində xuliqanlıq niyyəti ilə qəsdən öldürüb və onda hər hansı psixik xəstəliyin əlamətləri aşkar olunmayıb. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən təyin olunmuş cəzaları qismə toplamaq yolu ilə üzərində 15 il müddətini azadlıqda məhrum etmə cəzası saxlanılsın. Cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. Zərər çəkmişin hüquqi varisi İxtiyar Vəliyev təqsirləndirilən şəxsə ağır cəza verilməsini xahiş edib. Şakir Quliyev isə son sözündə bildirib ki, Qorxmazı öldürməyə fikri olmayıb. O, sadəcə özünü müdafiə edib. Cəhətbəti 15 cəzəsə, səndən çoxdur, ağırdır, sən öldürməsə, sən öldürməsə, dərək səhəm ki, amma mən prokuror işləmirəm, müstəntiq işləmirəm. Qanunu siz bilirsiniz, siz eləməlisiniz. Hadisədir, tutun məni. Tutun, amma mən onu qəsdən ölməyə, nə bilim, bununla mənim bir işim olsun, bununla mənim bir gücüm olsun, bir sporum olsun, olmuyor. Sadəcə bu adam havalanıb əcəri tamamı. Qurban olduğumda mən seçib eləmiş ona. Bax, bunun püskünə mən keçmişəm. İndi bunu nə tərdi mən deyirəm, haqqını olanın yerəsində, nasıl ama olan olur. Mənim çöldə məsəl üçün cəmaat 60 il, 55 il yaşaya bilmir. Mən xəstədim, mən belə cürümdən çəkirəm. O elə bir əcəl tamam olur ki, gelib orada. Mənim balalarım qalıb orada, bir mənim yoxa möhtərəm hakim var. İnanın ki, mən öz həyatımda yox, mən 4 balamın da həyatı tarımar olur var ki. Məhkəmədə müəyyən olunub ki, mübahisə mərhumun təşəbbüsü ilə başlayıb. İlk olaraq Qorxmaz Əliyev Şakir Quliyevin qarşısını kesib. Bu səbəbdən münaqişə zəminində Quliyev onu bıçaqla vurub, öldürüb. İstintaq orqanı da məhz davanın təşəbbüsçüsü kimi Qorxmaz Əliyevi qəbul edib. Amma buna baxmayaraq, təqsirləndirilən şəxsə qarşı 120.2.2-ci xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 221.3-cü xuliqanlıq, silahdan və ya silah qismində istifadə edilən əşyaları tətbiq etməklə törədildikdə və 228.4-cü qanunsuz olaraq qaz və soyuq silahı əldə etmə, satma və ya gəzdirmə maddələri irəli sürüb.
Prokurorluq xuliqanlıq niyyətinin və cinayətinin nədə ifadə olunduğunu əsaslandırmayıb və bu halları təsdiq edən sübutları əldə etməyib. Məhkəmə işin faktiki hallarına qiymət verib nəticəyə gəlib ki, 120.2.2-ci maddəsi ilə olan cinayət əməli Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsinə tövsif olunmalıdır. Həmçinin şahid ifadələri ilə müəyyən edilib ki, Quliyev ictimai qaydanı kobud sürətdə pozan hərəkətlərə yol verməyib. Ona görə də Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ona verilən ittihamdan çıxarılmalıdır. Məhkəmə Şakir Quliyevə cəza təyin edərkən təqsirini boynuna alıb əməlindən peşmançılıq çəkməsini, ilk məhkumluğunu, ailəli və himayəsində 4 azyaşlı uşaqlarının olmasını yüngülləşdirici hallar kimi qiymətləndirib. 2010-cu il mayın 3-də məhkəmənin hökmü ilə, xuliqanlıq niyyəti ilə qəsdən adam öldürməkdə təqsirli bilinən 1965-ci il təvəllüdlü Şakir Quliyev 11 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. Sabunçu rayonunun Bakıxanov qəsəbəsindəki orta məktəbin həyətində köynəyə görə yaranan mübahisə zamanı dostunu öldürən Bakı şəhər sakini Yusif Ələkbərzadə. Elçin Abbasovun döyüş nəhliyyəsindən bıçaq həsrəti yetirilmişdir. Nəsimi rayonunun 3-cü mikrorayonunda bacısı ilə bir liseydə təhsil alan şəxsə çoxsaylı bıçaq zərbələri endirməklə onu qəsdən öldürən Hacı Baba Hacıyev. Sonuncu aldığı xəsarətlərdən xəstəxanada ölmüşdür. Xətai rayonunun Əhmədli qəsəbəsində 73 yaşlı qadını vərəsəliyə görə qətlə yetirən 65 yaşlı Şərbət Məmmədov. Vurdunun, o qaçdı belə. Orada da başladın vurmağa. Cinayət işləri kriminalda.